Əziz dostlar, keçid alaq növbəti mahnımıza. Mahnının çox maraqlı sözləri var. Ay qız çoxdandır çəkmir sən məndən nəzərin, həsrətindən yanıram, yoxdur bir xəbərin. Durubdur qəstimə cəllad kimi gözlərin, kaman bir tərəfdəndirsə, yay bir tərəfdən. Gəlin əvvəlcə mahnının məşqi prosesində olan sujetimizə baxaq, sonra isə canlı duetimizi izləyək. Cütlüyün müraciət etdiyi növbəti mahnı Sənin Eşqində. Bayatı Şiraz təsnifi üzərində qurulan bəstənin sözləri Əliyağa Vahid, musiqisi isə Əbülfət Əliyevə məxsusdur. Bilməz bu sal qədrini hər aşıqam deyən, çayanmayınca dərd qəmi ahzar ilə. Sevilən mahnını Əbülfət Əliyev, Teyyub Aslanov, Nisə Qasımova, Elnarə Abdullayeva, Nazim Pişyariyev, Abgül Mirzəliyev, daha sonra Nuriye Hüseynova ile İlkin Əhmədov duet şəklində repertuarlarını daxil edib. Xalq artisti Nəzakət Teymurova ve Suma Tapdıqova öncə layihənin əhəmiyyətindən söz açdı. İnsanlara çox lazımlı bir layihədir. Mənəvi olaraq mən bir rahatlıq tapıram. Sumanı xeyli vaxtı tanıyıram. Potensialı da çox gözəldir. Həkimdir qəstimə cənnat kimi gözləri, kaman bir tərəf. Bu layihə həyatımda bəlkə də yeni bir dönəmə başlayıram. Nəzakət xanıma təşəkkürümü bildirirəm ki, bəzi muğamının sirlərini, mahnının bəzi nüanslarını, notlarını mənim üçün aşkarladığı üçün. Görəsən, tərəflərin seçimdəki mahnı və məşq prosesi haqqında təəssüratları necədir? Bütün mahnılarımızın hamısı kökləri, hamısı muğamlardan qaynaqlandığına görə bizim üçün o deyərdim ki, çox asan olduğunu. Sumanın mən bayaq da qeyd elədim, potensialı çox gözəldir və duyumu da çox gözəldir. İlk öncə idi muğam oxuduq, Bayatı Şiraz muğamını oxuduq, sonra isə mahnını. Yəni bu mahnıya çox böyük sevgi ilə yanaşıram. Sevərək hazırlanan mahnını geniş auditoriya qarşısında eşidək. Çəkibdir qəstimə cəllad kimi gözlər, kaman bir tərəfdədirsə yay bir tərəf. Çəkibdir qəstimə cəllad kimi gözlər, kaman bir tərəfdədirsə yay bir tərəf. Həsrətin dönəmi yar, səni sevimli dinar, məndən ayrı düşür. Bu aşık izarı gör necə bimar. Sən eşkin edirdim, sən eşkin edirdim. Bu aşık izarı gör necə bimar. Həsrətin yandıracaqdır pərvanələri, qoyma ginan yaxına sən biganələri. Açma ginan zülfündəki divanələri, bağla ginan bir tərəfdən say bir tərəf. Açma ginan zülfündəki divanələri, bağla ginan bir tərəfdən say bir tərəf. Həsrətin dönəmi səni o zalım ən sən eşkin edibdir, sən eşkin edibdir. Bu aşık izarı gör necə bimar. Sən eşkin edibdir, sən eşkin edibdir. Bu aşık izarı gör necə bimar. Sən eşkin edibdir, sən eşkin edibdir.
gidibdir bu aşık hisarı görünce bir sen yeşil edibdir sen yeşil edibdir bu aşık hisarı görünce bir.